Aleme salıp saray, ben seni yakarım, ben seni yakarım. Axtar qalabaqda, gəz qalabaqda, dad bir dad pərvan acan. Aylar ötür dolanır, geden geri dönen değil. Hazırda siz 3 ifa eşitdiniz. Hansı ki o ifaların hər birinin, yəni sözlərinin müəllifləri Ağcabəddə doğulub boya başa çatmış insanlar idi. Əslində Ağcabəddən olan şairlərdən Ənvər Əhmədin, Dadaş Mehdinin, Rəşad Məcidin, İbrahim Kəbirlinin və bir çoxlarının şeirlərinə çox gözəl mahnılar, musiqilər bəstələnib və ifa edilib, sevilib. Amma bugün biz onlardan məhz üçünü eşitdik, hansı ki biri Dadaş Mehdinin sözləri idi. Faiq Sücəddinov bu sözlərə çox gözəl musiqi bəstələyib. Xəyalımda min soraq, eşqin əlimdə çıraq. Aləmə salıb haray, mən səni axtarıram. Zeynəb Xanarovadan bəri bir çox yəni gənc ifaçıların da ifasında biz bu mahnını eşitmişik, sevmişik. Növbəti eşitdiyimiz isə Axtar Qarabağda, gəz Qarabağda misraları ilə məşhurlaşan şeirdir. Bu şeirin müəllifi isə bizim həmyerlimiz Təvəkkül Yanar idi. Gələn getməlidir dünyadan bir gün, yalnız xatirələr qalar dost üçün. Təvəkkül Yanarı istəsə könlün, axtar Qarabağda, gəz Qarabağda. Baxmayaraq ki, burada müəllif adını çəkmişdi, amma ifaçılar onu əgər bir gün məni istəsə könlün, axtar Qarabağda, gəz Qarabağda kimi ifa edirlər. Və bu şeirin başı deyim ki biraz bəlalı olmuşdu. Çünki ona sahiblənmək istəyənlər o zaman çox oldu. Özlərini müəllif kimi təqdim etməyə çalışdılar. Amma yadımdadır ki, mərhum şairimiz Ənvər Əhməd bu şeirlə bağlı müəyyən addımlar atmışdı. O özü söyləyirdi ki, şeirin müəlliflik hüququnun tanınması üçün lazımi işlər görülür. Açığı bilmirəm o məsələ nə yerdə qaldı, amma faktlığında qalır ki, Təvəkkül Yanarın eyni adlı kitabı da çap olunub və həmin kitabın ilk səhifəsində məhz bu şeiri biz görə bilərik. Növbəti dinlədiyimiz isə Ağcabədinin Kəhrizli kəndindən olan Vaqif Kəhrizlinin sözləri idi. Azərbaycan mənim elim, Azərbaycan mənim dilim, doğransa da dilim başqa dilə çönən deyil, ana dilim ölən deyil. Bunu uşaqdan böyüyə hər kəs əzbər bilir və qeyd edim ki, bu şeirin də başı biraz bəlalı olubdu. Ona da sahiblənmək istəyənlər çox olubdu. Baxmayaraq ki, müəllif onun tarixçəsini dəfələrlə danışmışdı, yəni özünün müəllifi olduğunu çatdırmağa çalışmışdı, amma bəzən yəni bu fayda vermirdi və nəhayət bir gün bizim xalq artisti, görkəmli sənətkarımız Əlibaba Məmmədov verilişlərin birində bununla bağlı bir açıqlama verdi. Elə istəyərdim ki, həmin çıxışı sizinlə birlikdə dinləyək. Günlərin bir günündə Ağcabəddə konsert veririk. Aha, bəli. Konsert veririk. Mənəm Səxavət rəhmətli, Təhmirazı, Zümrüd. Bir nəfər gördüm, gəldi. Dedi ki, Əlibaba müəllim, mən də yerə gələndə şeirlər yazıram. Bu çıxartdı cibindən bir kağız verdi mənə, mənim də aşkım yanımda dördü. Yalandan baxdım, dedim ki, yaxşıdır. Qoydum cibimə. Yadımdan çıxdı, gəldim evdə kaştımı çıxardanda gördüm bir şey xışıldayır buramda. Çıxartdım, gördüm zalim oğlu nə yazıb? Nə yazıb Əlibaba müəllim? Aylar ötür, il dolanır. Gedən geri dönən deyil. Bəli, çox Laçın sevdiyim könlüm şeydir. pərvaz edir, səmasından enən deyil. Bir dağam ki göydə başım, çox qədimdir mənim yaşım. Alovlansa bircə daşım, milyon ildə sönən deyil.
Azərbaycan mənim elim, Azərbaycan mənim dilim, doğulansa da dilim, başqa dilə könən deyil. Bəli, Həm bəli. arazam, Həm həm də də kürəm, axıb Xəzərə töküləm. Dilim ölsə mən də öləm, ana dilim ölən deyil, muğamatım ölən deyil. Bunu yazan bir nəfər, indi sonradan biz tanış olmuşuq, Vaqif Kəhrizli. Bəli, bəli. O yazdı bu şeiri. Mən bu şeiri getirdim, gəldim, o vaxtları yasaq edirdilər, qoymurdular başqa şairlərin şeirlərini oxumağa. Bəxtiyar müəllimə də Allah rəhmət eləsin. Bir məclisə dedim, Bəxtiyar müəllim, mən sizə bir şeir oxumaq istədim. Dedi, yox, olmayasan da şair olmuşsan. Dedim Allah ki, rəhmət yox, eləsin, başqa adamın şeiridir, istəyirəm siz öz fikrinizi deyəsiniz. Oxudum Bəxtiyar müəllim üçün. Bəxtiyar müəllim dedi ki, Əlbaba, mən sənə deyirəm, get televizorla bunu oxu gələm. Bəxtiyar müəllim məni ürəkləndirdi. Mən yəni ki, bayaq dediniz ki, Əlbaba müəllim yenilikçidir. Yəni onun mənə rəhmətlik bizim ulu öndərimiz də yazıb, mənə məktubda yazanda yazmışdı ki, Əlbaba novator xanandadır. Doğrudur. Bax, bu şeiri də mən getirdim, gəldim. İndi dillər əzbərdir. Düşünürəm ki, bu açıqlamadan sonra artıq şərhə ehtiyac yoxdur və mən sizləri Vaqif Kəhrizlinin sözləri Əlibaba Məmmədovun ifası ilə baş-başa qoyuram. Azərbaycan mənim elim, Azərbaycan mənim elim, Azərbaycan mənim dilim, doğransa da dilim, başqa dilə könən deyil. Həm arazam, həm də kürəm, axıb Xəzərə tökürlər.